Azərbaycan və Bolqarıstan strateji tərəfdaşlıq münasibətlərinə malikdirlər. Bu fikirlər Bakıda Bolqarıstanın Milli Bayramı münasibəti ilə keçirilən rəsmi qəbulda səslənib. Bildirilib ki, bu münasibətlər xüsusilə son 5 ildə intensiv şəkildə inkişaf edib. Strategic partnership between Azerbaijan and Bulgaria started. Azərbaycan və Bolqarıstan arasında strateji tərəfdaşlıq 5 il ölkələr arasında müvafiq bəyannamənin imzalanması ilə başlayıb. Həmin müddətdən bəri dövlətlərimiz bir çox sahədə yaxşı dost münasibətləri davam etdirir. Energetika bizim tərəfdaşlığımızın ən vacib sahəsidir. Bu ilin sonunda Bolqarıstan Azərbaycan qazının 1-ci milyard kubmetrini əldə edəcək. Bu bizim enerji mənbələrimizin şaxələndirilməsinə imkan verəcək. This will diversify our sources and routes. İki ölkə həmçinin parlamentlərarası dostluq qrupları vasitəsilə də əməkdaşlıq edir. Tədbirdə çıxış edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov Azərbaycan hökuməti adından Bolqarıstanın Milli Bayramını təbrik edib. Bildirib ki, Azərbaycan bu ölkə ilə əməkdaşlığı müxtəlif istiqamətlərdə inkişaf etdirməkdə maraqlıdır. İki ölkə arasında bugünə qədər 100-dən çox sənəd imzalanmışdır. Tərəflər arasında 4 sənəd layihəsi hazırda baxılmaqdadır və həmin sənədlərin yaxın zamanda imzalanması mövcud əlaqələrimizi daha da gücləndirəcəkdir. Qeyd edək ki, 3 mart 1878-ci ildə Bolqarıstan müstəqilliyini elan edib. Həmin gün ölkənin milli bayramı kimi qeyd olunur. Azərbaycanla bu ölkə arasında diplomatik münasibətlər 1992-ci ildən qurulub. 1999-cu ildə Bolqarıstanın Bakıda səfirliyi fəaliyyətə başlayıb. 2014-cü ildə isə Sofiyada Azərbaycanın səfirliyi təsis edilib. Nailə Həsənova, Əsmir Əliyeva, Namiq Həsənli, CBC.